İnce Hanım'ımız, Günare Hanım Mingeçevirli. Eşk olsun sizlere ve Kral Instrumental Orkestra. Bir güzel açılış edeyi bugünümüzü, bugünün yaddaşlarına köşeden operatörler var olsunlar. Talih, Yalhanoğlu, buyur azizim. Çok sağ ol, var ol, değerli Zamik. Sözün əsr mənasında gözəl Zamik. Təşəkkür edirik gözəl çıxışların üçün. Var olasan deyirik. Və bir daha bu gözəl məclisə mübarək olsun deyirik. Hər iki tərəfin gözü aydın olsun. Qız tərəf, oğlan tərəf çox-çox mübarək olsun və çox dəyərli mənim xətirini dünyalar qədər istədiyim Vahid əmin. Səni var ol. Allah sizi var eləsin və çox dəyərli Məhəbbət dostumuz, əmimiz, dayımız, bir sözlə əzizimiz, Allah sizi var eləsin. Dəvətiniz üçün çox-çox təşəkkür edirik. Və dəyərli musiqiçilər, hər birinizə çox minnətdarım. Dəyərli səs rejissorumuz, sizlərə də minnətdarım. Günlərə xanım, xoş gəlmiş. Vüqar Dakilik, Vüqar Vahidoğlu, dəyərli bir nəslin nümayəndəsidir, dəyərli bir kişinin oğludur. Allah olsun. Mənim də tələbəmdir. İnşallah Vüqarlı, Gülnarəli, Zamikli, Talihli, Namikli bütün dəyərli musiqiçiləri bir yerdə gözəl məclisimizi inşallah Salih qardaşım, sən də var ol. Sən də dəyərli sənətkarsın, hər biriniz. Var olasın. Bir sözlə bu gözəl sarayın rəhbərliyinə və başda kamera dostlarımızla bir yerdə var olun deyirik. Var olun. Gözəl sənə məlum olsun, alışıram, yanıram mən. Gözəl sənə məlum olsun, alışıram, yanıram mən. Qara gözlər süzüləndə canım qanım sanıram mən. Qara gözlər süzüləndə canım qanım sanıram mən. Hansı dağı yan maralsa yaralısan, baxışından sanıram mən. Sən də yardan yaralısan, baxışından sanıram mən. Ən böyük qismətin sevib seçilmək, ən böyük neymətin yaralsın Rövşənlər. Xoşbəxt elimin öz yurdumun, bülbülü sənsən, azadə qanatsan bu gözəl günlər içində.
aydın olsun, gün doğsun aydın olsun. Bugün güzel bir gündür. Ey kohumlar, ey dostlar, gözleriniz aydın olsun. Ayda bir dağ ayağıma. Bana acılar çiçeği, ne güzel bir yar göçeği. Eşk olsun dostlar, musikçiler de alkışlayak, onlara da desteği ola ki bak böyle güzel ifalar size təqdim etsinler. Alkışlayak, alkışlayak, eşk olsun, elşan elleriniz var olsun, bu güzel günümüzü mühteşem etmeye çalışacak, güzel etmeye çalışacak bir sanki televizyon programı təşkil edecek ki, siz değerli dostlar da özel günde rahat rahat istirahat edesiniz.